113. sual. Y beraber de x plus 2 bölünsün x kvadrat plus 2x plus 6 funksiyasının təyin oblasını tapın. Verilən funksiya kəsr şəklində olduğuna görə onun təyin oblasını tapmaq üçün məxrəcini sıfıra çevirən qiymətləri atmalıyıq. Yəni x kvadrat plus 2x plus 6 sıfırdan fərqli olmalıdır. Yəni bu şərti ödeyən x'lər funksiyanın təyin oblası olacaq. X kvadrat plus 2x plus 6 ifadəsini kvadrat üçəddidir. Onun sıfırlarını tapmaq üçün diskriminantını tapaq. Diskriminant bərabərdir 4 minus 24 bərabərdir mənfi 20. Diskriminant mənfi olduğuna görə bu kvadrat üçəddini sıfıra çevirən qiymətlər yoxdur. Ona görə də x'in istənilən qiymətində funksiya təyin olunmuşdur. Ona görə də bu funksiyanın təyin oblası mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Düzgün cavab B bəndidir.